Artık bir transfer də var. Alexey İsayevlə sabahla danışıqlar müsbət yekunlaşıb və Alexey İsayev artıq Qarabağda ilk məşqinə də çıxıb. Əvvəla ilk dəfədir ki, xatırlamıram sonuncu dəfə nə vaxt Qarabağ komandası qış fasiləsində təlim məşq toplantısını yollamayıb. Bu ilk dəfə olaraq, bu son illərdə Qarabağ ilk dəfə olaraq təlim məşq toplantısını elə Bakıda keçirir, toplantıya, yəni Antalya'ya yollamayıb. Və bu da ondan əlaqədədir ki, çempionatın ikinci mərhələsi bir qədər daha tez başlayır. Yəni yanvarın 21-də artıq start götürür. Ona görə də bayaq da qeyd elədiyim kimi 10 komandadan 5-i Antalya'ya yollanmayıb və hazırlığı Bakıda davam etdirir və çox fəaldır. Sənə gəlmək elə düzgün qərardır bu. Mən də düşünürəm ki, düzgün qərardır. Əslində elə Bakıda 5 komanda varsa, elə o Antalya'da keçirəcəkləri 1-2 oyunu elə Bakıda bir-biri ilə də, öz komandalarımız bir-biri ilə də qarşılaşa bilərlər. Amma komanda sakit dayanmır, yəni transferlərlə məşğuldur. Artıq qeyd elədiyiniz kimi Alexey İsayevi sabahdan transfer ediblər və indi bildiyim qədər Qəbələdən Emin Səfərovun da transferi gündəmdədir. Amma ola bilsin ki, Qəbələnin indi o indiki düşdüyü vəziyyətə nəzərə alaraq onu yaya qədər Qəbələdə saxlayacaq. Amma yayda çox güman ki, onun keçidi rəsmiləşəcək Qarabağa. Alexey İsayevin keçidi düzdür, o rəqabət yaratmaq baxımından çox güman ki, məşqçilər bu addım atıblar. İndi bilmirəm, o kimin yerinə oynayacaq və o rəqabətə tab gətirə biləcəkmi? Yəni, çempionatda ola bilsin ki, heyətdə oynasın, amma Avrokuboklarda bilmirəm, indi o heyətə düşəcək yoxsa yox. Düşünürsü ki, düşməyə bilər. Düşməyə də bilər, əlbəttə Qarabağın artıq oturuşmuş bir heyəti var. Çətin ki, yəni həmin futbolçular bir qədər özlərində, belə deyim də, özlərini əl gəzdirməlidirlər ki, yerlərini itirməsinlər heyətdə. Yəni, artıq İsayev də var, kimisə rəqabətə tab gətirə biləcək, bilməyəcək artıq başqa məsələdir. Amma qalan futbolçular hamısı, bildiyim qədər hamısı yerindədir və artıq Braqa ilə oyuna da hazırlaşırlar. Düzdür, Braqa. Çoxları belə düşünür ki, bu nə Benfica-dır, nə Porto-dur, nə Sporting-dir. Xeyr, o komandalardan heç də geri qalmayan bir komandadır, çox güclü komandadır. Çətin olacaq, amma hər halda ümidi itirməməliyik. Qarabağda sıradan bir komandadır. Bəli, Qarabağda ümidi itirməməliyik ki, Qarabağ növbəti mərhəliyə yüksələ biləcək.